2014-cü ilin 18 oktyabr tarixində Azərbaycan Respublikası Prezidentinin Gəncəyə səfəri zamanı sakinlərlə görüşdə mən yaxınlaşdım cənab prezident və Mehriban xanıma, birgə görüş baş tutdu və bu görüşdə mən öz arzumu, onların mənim ad günümdə iştirak eləmək istəyimi bildirdim. İstedadımın sözünə imtihan verərək 4-cü sinifdə qəbul oldum. Orada qəbul oldum. Və 4-cü sinifi bitirəndən sonra indi oradan... Orada ingilis dili keçirsin. İngilis dili indi bu ildə yavaş yavaş. Başlayırsan. Rus dili. Eyvallah. Rus dili öyrənirsən. Öyrənirsən. Sen de iyileşin.